ağlamaz. Kimse seni ay vugar sor ağlamaz. Narahat olma Elnur seni bağlamaz. Bəri başdan hörmət eləyə bilərsən. Bəri başdan hörmət eləyə bilərsən. Mənə oturub diqqət eləyə bilərsən. Mənə oturub diqqət eləyə bilərsən. Bugün mənim yoluma hörümçey çıxar. Bir el çalın ortaya təlxey çıxar. Elnur səndən əjdaha dəlley çıxar. Yaxşı uşaq sünnət eləyə bilərsən. Yaxşı uşaq sünnət eləyə bilərsən. Vahşi sənlə söhbət eləyə bilərsən. Ay beğenmedim bu kar senin sözüvi. Bir el nura zillecinden gözüvi. Gelip sünnet eliyerem ben özüvi. Beni de toyva davet eliyebilersen. Beni de toyva davet eliyebilersen. Bu cümmene dikkat eliyebilersen. Bu cümmene dikkat eliyebilersen. Bu cümmene şirin şirin söhbet eliyerem. Seni uşağın toyuna davet eliyerem. Ben sözümle halka hidmet eliyerem. O işte sen hidmet eliyebilersen. O işte sen hidmet hizmet eləyə bilərsən. Vahşi sənlə söhbət eləyə bilərsən. Hə, səni tanımıram aşı qəzəllərinlə. Sən də gedib cəz bir gözəllərinlə. İbadətinlə, öz əməllərinlə. Ahirətvi cənnət eləyə bilərsən. Ahirətvi cənnət eləyə bilərsən. Mənlə bu gün söhbət eləyə bilərsən. Hə, sən öl didib parçalaram mən səni. Lazım olsa taftalaram mən səni. Lazım olsa taftalaram mən səni. Elnur didərgin salam. Alaram mən səni, Sumqayıtdan hicrət eləyə bilərsən. Sumqayıtdan hicrət eləyə bilərsən. Vahşi sənlə söhbət eləyə bilərsən. Ay, mən ağdamlıyam, bu deyil dərs sənə. Hardan gəlibdir qaqaş həvəs sənə. Onsuz başı verməyəcək səs sənə. Sən ağdama biyyət eləyə bilərsən. Sən ağdama biyyət eləyə bilərsən. Sən mənimlə söhbət eləyə bilərsən. Sən mənimlə söhbət eləyə bilərsən. Sən mənimlə söhbət eləyə bilərsən. Sən elə bilmə vüqarı çeyniyəcəksən. Bugün qazan kimi qeyniyəcəksən. Sən şirin yanında neyniyəcəksən. Bəyliyi sən xəlbət eləyə bilərsən. Bəyliyi sən xəlbət eləyə bilərsən. Vahşi sənlə söhbət eləyə bilərsən. Ay kakraz elə baxmışam xəlvət sənə. Eyliyirəm həmişə hörmət sənə. Mən bu gün elə eləyərəm hörmət sənə. Sən özün özvə nifrət eləyə bilərsən. Sən özün özvə nifrət eləyə bilərsən. Sən məynə nə zür söhbət eləyəsən. Qoyma yerə dizvi biyabır eləmə. Elə diginə sözvi biyabır eləmə. Yekə kişisən özvi biyabır eləmə. Gedib istirahat eləyə bilərsən. Gedib istirahat eləyə bilərsən. Vahşi sənlə söhbət eləyə bilərsən. Ay sən Elnurla diyanmısan yan yana. Bu kimdir ki məndən olsun əmxana. Sözün keçmir yaxşı dinən meyxana. Mənfilərvi müsbət eləyə bilərsən. Mənfilərvi müsbət eləyə bilərsən. Sən məninlə söhbət eləyə bilərsən. Sözüm keçir nə qarət eyləməsən. Sən Allahla ibadət eyləməsən. Üzmə deməyə cəsarət eyləməsən. Patoloqu sən qeybət eləyə bilərsən. Patoloqu sən qeybət eləyə bilərsən. Vahşi sənlə söhbət eləyə bilərsən. Ay sən elə bilmə bu Elnurda tamahdır. Bu meyxanə onun əlində sinahdır. Mən bilirəm qeybətə də günahdır. Nəyi buyurub şəriət eləyə bilərsən. Nəyi buyurub şəriət eləyə bilərsən. Sən mənimlə söhbət eləyə bilərsən. Sən mənimlə söhbət. Vüqar ki vardır sözün Allahıdır. O ölməzdir, müqəddəsdir, dahıdır. Mənim şahım da şahların şahıdır. Ona da polunu beyyət eləyə bilərsən. Varlığınla beyyət eləyə bilərsən. Vahşi sənlə söhbət eləyə bilərsən. Ay təkrar deyən ay Elnur qardaşındır. Ay yola ver, o sənin sirdaşındır. Deyirəm ki ya gör nə gözəl maşındır. Allah mənə qismət eləyə bilər. Allah mənə qismət eləyə bilərsən. Sən məni ilə söhbət eləyə bilərsən. Sən mənimlə söhbət eləyə bilərsən. Nəcəb bugün qeybət eləməmisən sən. Şirin şirin söhbət eləməmisən sən. Heç Allahla xidmət eləməmisən sən. Vətənə nə cür xidmət eləyə bilərsən. Vətənə nə cür xidmət eləyə bilərsən.
Ay sen de özbe bu qar sen etkardisən, utanıp biraz heyadisən, ardisən, dalbadal bu qərtənə tekrardisən, özbü maşına həsrət eləyə bilərsən, özbü maşına həsrət eləyə bilərsən, sen mənimlə söhbət eləyə bilərsən, sen mənimlə söhbət eləyə bilərsən. Mənlə söhbət eləmək asan diş döyür, mənlə söhbət eləmək asan diş döyür, kədər qismət eləmək asan diş döyür, sənətə xidmət eləmək asan diş döyür, əgər varsa hikmət eləyə bilərsən, sözdə varsa hikmət eləyə bilərsən. Ay valla incimirəm mən bu qaqaşdan, sözünü deyir burada yavaş yavaşdan, durub evvə getsən sən bəri başdan, ölənlər və rəhmət eləyə bilərsən, ölənlər və rəhmət eləyə bilərsən, sən mənimlə söhbət eləyə bilərsən, sən mənimlə söhbət eləyə bilərsən. Mən sənin üstündə idman eləmişəm, elmuru mən sözlə peşman eləmişəm, sənətə mən canımı qurban eləmişəm, tələb eləsən sənət eləyə bilərsən, tələb eləsən sənət eləyə bilərsən, vabşı sənlə söhbət eləyə bilərsən. Az sənətdə bu elnur götür qoy eləyir, nə deyirsə sözünü promoy eləyir, məhərrəm ayında özünə toy eləyir, Allah buna lənət eləyə bilərsən, Allah buna lənət eləyə bilərsən, mənə nə qədər hörmət eləyə bilərsən, mənə nə qədər hörmət eləyə bilərsən. Bugün mənim gözlərimə qan gəlib, rəqibim də aşıqın ağlan gəlib, rəqibim də üstümə ağlan gəlib, baxma yinə Mahir Ramazan gəlib, içkisiz ziyafət eləyə bilərsən, içkisiz ziyafət eləyə bilərsən, baxşı sənlə söhbət. Bu birinci